Tanınmış din xadimi Rus Pravoslav Kilsəsinin Bakı və Azərbaycan Yeparxiyasının arxiyepiskopu Aleksandr İşreyinin birinci fəxri xiyabanda dəfn olunacaq. Aleksandr Atayla vida mərasimi sabah iyunun 13-də keçiriləcək və vida mərasimindən sonra o torpağa tapşırılacaq. Bakı və Azərbaycan Yeparxiyasının yepiskopu Aleksandr İşreyinin səlahiyyətlərini isə müvəqqəti olaraq Feopelakt Deniz Kuryanoviç icra edəcək. Bakıya gələn arxiyepiskopu bütün Qafqazın şeyhi Hacı Allah Şükür Paşazadə qəbul edib. Həqiqətən də bu Aleksandr Atanın çox böyük hörməti var Azərbaycanların içərisində. Çünki Xristian deyil, hətta müsəlmanların, Yahudilərin də başqa hamısının yanında çox böyük hörməti var. Və dövlət yaradı, rəhbərlərin də yanında çox böyük hörməti var. Rus Pravoslav kilsəsinə, onun başında olan Kiril cənabları başda olmaqla hamısına mən bir daha başsağlığı vermək istəyirəm. Вместе переживаем эту потерю, но вместе и надеемся. Bu itkiyə görə birlikdə kədərlənirik. Amma elə birlikdə də ümid bəsləyirik. Ona ümid bəsləyirik ki, bu kədər bizim aramızdakı yüksək münasibətləri üstələyə bilmir. Elə bu yaxınlarda Rusiya Patriarxı sizin konfesional dialoqdakı rolunuz və bu dialoqdakı şəxsi iştirakınız barədə yüksək fikirlər söyləmişdi. Şübhə yoxdur ki, bu dialoq burada yaşayanların və bütün xalqların mənafiyə naminə davam edəcək. И нет сомнения, что этот диалог продолжится на благо и тем, кто здесь живет, и всем народам. Qeyd edək ki, Aleksandr İşreyinin iyunun 10-da uzun sürən ağır xəstəlikdən sonra dünyasını dəyişib. O, Rus Pravoslav Kilsəsinin qərarı ilə 1998-ci ildə Bakı və Xəzəriyanı Yeparxiyanın, 2011-ci ildə isə Bakı və Azərbaycan Yeparxiyasının yepiskopu seçilib. Daha sonra arxiyepiskop dini rütbəsinə layiq görülüb. Arxiyepiskop Aleksandr Atanın din xadimi kimi səmərəli fəaliyyəti yüksək qiymətləndirilib və o 2002-ci ildə Şöhrət Ordeni, 2012-ci ildə Dostluq Ordeni və 2015-ci ildə Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilib.